Eynallı kəndinin yuxarı hissəsində qazma bu neft quyuları qazılır, kəşfiyyat xarakterli. Və biz uşaq da olsaq gedib orada maraqlanırdıq, onların yanında demək olar ki, günümüzü keçirdirdik. Və həmin həvəslə də mən öz qarşıma məqsəd qoydum ki, onların dərinliklərinə biz çalışacağız ki, sahib olaq. Ki, mən operator kimi işə qəbul olmuşdum. Mən elə bilə bilməzdim ki, heç vaxt o mədəndə mən sex rəisi vəzifəsində təyin olunacaq. Bu neftçiliyin mənə xüsusi bir zövq verən bir tərəfi də o idi ki, neftçilər həddən artıq səmimi idi, həddən artıq yoldaşlıq deyəmək olar ki, bir fərqli bir yoldaşlıqları vardı. Həddən artıq insanlıqları, dostluqları. Neftçi deyiləndə mən hesab edirəm ki, onun arxasında çoxlu müsbət parametrlər dayanır. On il sonra yenidən dövlət başçımızın, möhtərəm prezidentimizin məni əməkdar mühəndis adına layiq görməsi, mən hesab edirəm ki, bizim o vaxtki, o tərəqqi medalından sonraki məsuliyyətimizin artmağının bir nəticəsi idi. Son 5 ildə idarə stabil olaraq planından əlavə 40 min ton, bu heç bir yerdə olan bir məsələdir. Onu da biz plan kimi özümüzə qəbul eləmişik, şərt qoymuşuq ki, kollektiv olaraq hər il biz 40 min ton artıq neft verəcəyik. Bu kollektivdən mən özümə qarşı xüsusi bir başqa hörmət görürəm. Hesab edirəm ki, bunlar nəinki öz vəzifə borcdan, elə bir ki, məni də nəzərə alaraq ki, bir dost olaraq, yoldaş olaraq ki, burada hansısa bir itki olsa, bu rəisin itkisidir, bu dostumuzun itkisidir. Bax, bu səviyyədə bizim kollektivlə rəftarımız var. Bir adam heç vaxt heç nə deyə bilməz. Mümkün uğurlar kollektivlərinə uğurudur.